Sözler değil sözler. Özümüz o çetinliğin, dərdin içinde olmağına bakmayarak, ama dertli insanlara təsəlli vermək de o böyülükdən xəbər verir. Şəhid analarının atılarının karşısında şəhidimiz Mustafa Yoxdur. Onun rüfət, rüfət ucalıq deməkdir, yüksəliş deməkdir. Adı yüksəliş, ucalıq olduğu kimi məqamı da elə olmayıb. Şərəflə, şəhadətlə bu dünyadan köşür. Allah ata-anasına səbir versin. Əzizlərinə səbir versin. Allah ruhunu bizə duacı eləsin inşallah. O məzarə ətrafında nuruna toplaşmışıq. Mübarək ayında ilk günləridir. Təsadüf eləyib elə şəhidimizin mövlud gününə. Allah Teala elə bu Ramazan ayına xatir. Allah'ın ruhu şad eləsin. Məşhurları cənnət bu cənnətə hamıza yerində peyğəmbərlərin yanında onlara qonaq eləsin. Allah səbir versin. Allah razı olsun. Sizlerden de razı olsun.